Şuşadan Keçən Xankəndi Laçın yolunda Rusiyalı məramlılarda məxsus təchizat avtomobillərinin hərəkət etməsinə növbəti dəfə şərait yaradılıb. Muğan TV xəbər verir ki, aksiya keçirilən ərazidə nəqliyyat vasitələri maneəsiz şəkildə hərəkət edib. Xatırladaq ki, Qarabağda faydalı qazıntı yataqlarının qanunsuz istismarı əleyhinə Şuşadan Keçən Xankəndi Laçın yolunda keçirilən etiraz aksiyası artıq 8 gündür ki davam edir. Şuşa ərazisində Rusiya sülh məramlılarının nəzarətində olan yolun bir hissəsində etiraz aksiyası azərbaycanlı aktivistlər və ekologiya üzrə qeyri-hökumət təşkilatlarının üzvləri tərəfindən Qarabağ iqtisadi rayonunda ekoloji terrora son qoyulması tələbi ilə keçirilir.